bundan bağlı rəyasət heyətində və yaxud da Ali Məclisində müzakirə olmayıb. Lakin siyasi təşkilatlar, miting keçirmək istəyən siyasi təşkilatlar bizə müraciət edəcəksə və bizim də iştirakçılığımız onlar üçün maraqlı olacaqsa, cəmiyyətin daha geniş spektrinin burada təmsil olunmasını istəyəcəklərsə müzakirə edəcəyik. Biz müxalifətlə bütün hallarda funksional əməkdaşlığın tərəfdarıyıq. Funksional əməkdaşlıqda həmişə maraqlı olmuşuq. Bu da funksional əməkdaşlığın bir nümunəsidir. Yenə deyirəm, biz siyasi partiya və siyasi institut olaraq hamının qəbul etdiyi qərara hörmətlə yanaşırıq. Heç kimin qərarını tartışmırıq. Hər bir təşkilat öz üzlüyündə hüquqi şəxsdir və ictimai siyasi institut kimi fəaliyyət göstərir. Öz maraqlarını, cəmiyyətin maraqlarını təşkilatının pəncərəsindən qiymətləndirir. Və buna görə də bizim üçün filan təşkilatla əməkdaşlıq etmək məqbul deyil, filan kəsindən məqbuldur, kimi anlayış yoxdur. Biz hər kəsə funksional əməkdaşlığa hazırıq.